Biz çox sevinirik ki, bizim işıq xətlərimiz yenilənir, kabilləşmə gedir. Bizə çox böyük hədiyədir. Bu kadrlar yardımıda dəniz səviyyəsindən 2600 metr yüksəklikdə yerləşən ucqar dağ kəndlərindəndir. Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən növbəti yenidən qurma işləri görülür. Yenidən qurmaya isə əsas var. Çünki 1200-ə yaxın abonentin yaşadığı və mürəkkəb dağ relyefi şəraitinə malik bu yaşayış məntəqələrinin elektrik xətləri və enerji güc mərkəzləri ötən əsrin 60-cı illərindən istismarda olduğundan istehlakçıların tələbatını dolğun şəkildə ödəmirdi. Bunu nəzərə alan Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən artıq işlərə başlanılıb. Bu xətt 129 kilometrdir, 13 yaşayış məntəqəsinə hədiyyədir, 1163 abonenti qidalandırır, əhalinin fasiləsi və dayanıqlı elektrik enerjisində təmin olunmasına ötürü işlərimizi davam etdirəcək. Elektrik verilişi xətləri mürəkkəb dağ keçidləri və meşə ərazilərindən çıxarılaraq istismarını asanlaşdıran əsasən yol kənarı və açıqlıq sahələrdən çəkilib. Bununla bərabər uzunluğu 43,2 kilometr olan 10 kilovoltluq hava xətti də yenilənib. Rayonun Peştəsər kəndində 0,4 kilovoltluq şəbəkə müasir tələblər səviyyəsində qurulub. Sayğaclaşma işləri yekunlaşıb və Peştəsər kəndinin 72 abonenti keyfiyyətli və dayanıqlı elektrik enerjisi ilə təmin edilib. Həmişə biz çətinlik çəkirdik, çürük dirəklər, işıq yəni fasilələrlə yanırdı. Amma şükür ki, indi kabelləşir. Ucqar kənddə yaşamamıza baxmıyor. Bu da bizə bir böyük bir hədiyyədir ki, sağ olsun cənab prezident diqqətinə və qayğısına görə. Köhnə dirəklər hamısı yenisi ilə əvəz olunur. Və inanırıq ki, yaxın günlərdə bu dirəklərin basdırılması gəlib bizim də ərazidən keçəcək və bundan sonra inanıram ki, enerji ilə təmin olunacaq. Yenidən qurma layihələri həmçinin Astara və Lerik rayonlarını da əhatə edir. Astarada Lavayın 35-16 kilovoltluq yarımstansiyadan qidalanan 12,6 kilometrlik subsafxoz hava xəttinin əsaslı bərpası ilə bağlı nəzərdə tutulan işlərin 60%-i yerinə yetirilib. Əlavə 7 güc mərkəzi yaradılaraq müasir komplekt transformator məntəqələri quraşdırılıb. Sözü gedən elektrik hava verilişi xətti Tüləküvan, Təzəkənd, Aşağı Şəmətük, 8 hektar kəndlərində və Kicəbə qəsəbəsində ümumilikdə 1115 abonentə xidmət edir. Yenidən qurma işləri çərçivəsində Kicəbə qəsəbəsində elektrik şəbəkəsi tam yenilənib. Sözsüz ki, bütün bu görülən tədbirlər ən çox sakinləri sevindirir. Cənab Prezidentimiz Astara elektrik stansiyasının açılışında dedi ki, bu stansiyanın açılışından sonra siz hər vaxtı işıqla təmin olunacaqsınız, sizə fasiləsiz elektrik enerjisi veriləcək. Bugün çox şadıq, çox sevinirik ki, Cənab Prezidentin verdiyi söz öz həllini tapmışdır və Kicəbə qəsəbəsi tamamilə kabilləşdirilmiş və modern avadanlıqlarla təmin olunmuşdur. Evimizdə işıqlar yüksək səviyyədədir. Bildiniz ki, bizim bu qəsəbəmizdə də sitrusuna bağlı bizim yəni sıvarma sistemimizdə problemlər yaranırdı. İndi Allah şükür olsun 24 saat işığımız var evdə. Hər vaxt yəni lazım olduğu qədər istifadə edə bilirik. Buna görə təşəkkür edirik dövlət başçımıza. Lerik rayonunda da enerji təsərrüfatı müasirləşdirilir. Hazırda 1960-1965-ci illərdə istismara verilmiş Lerik yarımstansiyasından qidalanan 3 saylı 10 kilovoltluq hava xəttinin yenidən qurma, tikinti, bərpa işləri aparılır. Hal-hazırda qısa müddətdə 20 kilometrə yaxın 10 kilovoltluq hava xətti çəkilib istismara verilib. Həmin ərazidə 8 kənd 1500-ə yaxın abonenti əhatə edir. 10 kilovoltluq hava xəttinin ümumi uzunluğu 90 kilometrə yaxındır. Təxminən 3000 abonenti, 100-dən çox qeyri-əhali, əhali ticarət obyektlərinə xidmət göstərir. Yağışlı, qarlı havada 10 kilovoltluq hava xətti mürəkkəb relyefə malik olan dağlıq meşə ərazisindən keçdiyi üçün baş vermiş qəza və qüsurları aradan qaldırmaq üçün müəyyən fasilələr yaranırdı. Hal-hazırda həmin xətti biz gördüyünüz kimi magistral yolla Lerik-Lənkəran yolunun kənarı ilə xətti çəkmişik və istismara vermişik. Təbii ki, görülən işlərin tək məqsədi var, vətəndaşların dayanıqlı, keyfiyyətli və fasiləsiz elektrik enerjisi ilə təmin edilməsi. Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən bu yöndə aparılan işlər isə getdikcə daha da sürətləndirilir. Ölkə ərazisində yenidən qurma, əsaslı təmir bərpa layihələrinin icrası uğurla davam etdirilir.